Hazır bir də mən başımı mənə tərəfə keçir. Keçid effekti hazırlayacağım onu. Gözü belə deyən. Gözü. Əsas şərt də budur. Çantalarımızı hazırlayıb yola düşəcəyik. Bugün yolumuz Qubayadır. Bu da Şamxal dostumdur. Bugün hava niyə küləklidir? Çünki bugün mən gəzməyə çıxıram. Çünki bugün bazardır. Çünki bugün istirahət günümüzdür. Çünki bugün tətildir. Çünki bugün bayramdır. Yəni bu küləkli havalar, soyuq havalar həmişə gəlir bu sadaladığım günlərə gəlir çıxır. Bu da sözü kəsmək kimi olsun, metroda çəkiliş eləmək olmaz. Neysə, keçək o psikadır. Və dostlar, gəlib Nailgilə çatdıq. Çatan kimi də bax, bu oğlan qalxdı yuxarı, mən aşağıda qalmışam. Nailgilin həyətindən qəşəng mənzərə görsənir. Baxın. Təxmini 1 saat, 2 saat buradan da yola çıxarıq. Buradan gedəcəyik gətirişəm. Yuxarıda pəncərdən daha yaxşı görsənir, amma buradan da görsənir, baxın, o iki dağın arasına gedəcəyik biz. Nailin atası maşından bizi həmin yerə yaxın bir yerdə saxlayacaq. Ondan sonra hiking eləyəcəyik, gedib çadır quracağımız yeri tapacaq. Nail yerləşdirir. Gəl, çantaları hazır qoyaq maşına. Ay, ay, ay. Və dostlar, Nailin atası gəldi bizi bu qırız yolunda, yolun qırağında saxladı. Sadı qurmaq üçün bura yaxşıdır, idealdır deyə düşündük. Əslən, bura qabaq yollar hamısı dərəli, qayalıq olduğu üçün biraz sadı qurmaq üçün yaxşı deyildi deyə. Əslən, amma qabağın mənzərələri daha yaxşı idi. Amma buradan da kəndin qayalıqlar, dağlıqlar yaxşı görsəndiyi üçün buranı seçdik. Bəh, bəh, çay da axır buradan. Azər, nəyi istəyirsən, çay da axır. Bacaracaqsan. Davay, davay, John. Bacaracam ki. Sən bacaracaqsan, axmaq, davay. Sən lələtə görəsin, axmaq. Azər, qardaşım, sən də artıq telefon qoy qırağa, çör-çöp topla odun üçün. Odun üçün, odun üçün. Kənd uşaqları, background-da kənd uşaqlığı var da səndə. Ya həşk, şəhərdə də olub, şəhərdə böyümüşəm, rayon görmüşəm mən. Nail qardaşımıza bax, şütüri. Elə bilərsiniz, bu ağacı biz qırmışıq, yəni ağac sürüy ağacıydı. Qırılmışdı yəni, biz qatil deyilik, Azərdin. Bunun odun götürməyinə bax. Kənd uşaqı o dəqiqə bilinir ha, yəni duruşundan, paxotkasından. Bu da bizim mənzərəmiz. Haqqa salmazsıq da orada. Sakit olun, ocağa təsir edir ya onun. Can aynı. Sən can dəymə dolaşmaq yerin. Bir tər almış. Yanan kardondur yoxsa? Azər qaqa, palto gətirin. Bəh bəh, əllərimizə sağlıq. Əllərimə sağlıq. Çox sakitliyə oldu. Belə boğazınızda qalsın demək istəmirəm, amma boğazınızda qalsın, çünki mən yemirəm.
Nail'e bacıyız. Biz Kutka'da bürünmüş halde olduğumuz vaziyette olarken Azer şortikta, kolaçlık. Yani bu dünya alem vecine değil. Bu insan hayat diyor. Bir de özür istedim. Mırta nefes alır. Bildiğini. Mırta nefes alır. Özür istedim. Ocak kırağında hemşe felsefi düşüncelerim çok zinhar olur. Ceyhun olduğu, Ceyhun yerde olduğu bir ortamda gülmemek mümkün değil. Bu ayrı. Bunu koyak kırağa. Ondan da ilave en azından camping tecrübesi burada olan hamıdan kat kat çoktu. Hatta avtobus hadisesini danıştığında daha meraklı olur. Yok sağ ol. Neyse. Sağ ol. Deməli bizim Ceyhunumuz hələ də çadırda yatıbdı. Deməli gecə çox da rahat yata bilməyibmiş məyər. Saat artıq neçədir? 1-ə qalıbdı və hələ də yatıbdı. Ceyhun oyan. Ceyhun. Oyan. Qurbanın. Oyan. Oğlum. Axı sən niyə iç sandıqdan uzaqsan? Mən biraz mənlə təəssüratlarını bölüşürəm. Belə yatmaq sənə nə kimi müsbət cəhətlər qazandırdı? Qarşısında bu cür insanla bir yerdə olmaq nə təsirat verəcək? Və beləliklə dostlar, Quba kampımız da belə yekunlaşdı. Bu kollektiv də yaxşı oldu, bu kollektivlə də ikinci dəfə planlaşdırırıq yenidən başqa bir yerdə kamp etməyi.